Sabahınız xeyir olsun, dəyərli izləyicilər. İşgüzar səhərin bugün olan buraxılışını təqdim edir. Çox önəmli, vacib mövzuların müzakirəsi ilə 3 saat ərzində qarşınızda olacaq. Bunlar nədən ibarətdir? Biraz sonra əlbəttə ki, anonslar vasitəsilə sizə çatdıracaq. Beləliklə, İşgüzar səhər efirdədir. Sabahın xeyir olsun, Sinari. Sabahın xeyir olsun, Rasim. Sabahınız xeyirli, uğurlu açılsın. AR24-ün dəyərli izləyiciləri, İşgüzar səhərə baxırsınız və yaxın 3 saat ərzində günün əsas xəbərlərinin müzakirəsini aparacağıq. İlkin olaraq gəlin anonslara nəzər yetirək, görək verilişimizin birinci hissəsində daha çox hansı mövzular ətrafında danışacağıq. Azərbaycanda koronavirusa sutqalıq yoxlama sayı artıq 3000-ə çatdı. Sərt karantin rejiminin tətbiqinə ehtiyac var mı? Bu barədə danışmağa çalışacağıq. Gürcüstanda omikron ştamına yoluxma ilə bağlı vəziyyət pisləşir. Çalışacağıq ki, bağlantı yaradaq və son məlumatları alaq. Azad olunan ərazilərdə elektrik enerji təminatı ilə bağlı hal-hazırda hansı layihələr icra olunur? Bu da növbəti müzakirə mövzumuz olacaq. Milli Məclisin komite iclaslarından bəziləri Şuşada keçiriləcək. Daha ətraflı məlumatı Milli Məclisin üzvündən almağa çalışacağıq. İndi isə ölkə və dünyamıza dair ən son xəbərləri istəyərdik ki, media gündəminə qısa olaraq sizə çatdıraq. İlk xəbərimiz Ermənistanla bağlıdır. Ötən həftə bu ölkənin 46.900 nəfərdən çox vətəndaşı Rusiya vətəndaşlığına qəbul edib. Bu barədə Ermənistan mətbuatı məlumat verib. Bu son illərin rekord göstəricidir və ümumilikdə 2017-2021-ci illərdə Ermənistanın demək olar 153.000-dən çox vətəndaşı Rusiya pasportu alıb. Ermənistan daimi əhalisinə münasibətdə bu təxminən 5.2% təşkil edib. Təkcə Rusiya vətəndaşı alanların sayı artıq 50.000-ə yaxınlaşıb ötən il. Digər bir məlumatımız da var. Çexiya Ukraynaya 4000 artilleriya mərmisi verəcək. Ukrayna ordusu təxminən 1,5 milyon avro dəyərində mərmi alacaq. Bu barədə Çexiyanın Müdafiə Nazirliyinin sözçüsü Yakub Fainer açıqlama verib. Hədiyə 152 mm kalibirli 4006 mərmidən ibarətdir və qeyd edilir ki, Çexiya hakimiyyəti bu addımı Ukraynanın şərq sərhədində vəziyyətin gərginləşməsi ilə bağlı atır. Bəli, bilirik ki, Ukraynaya Avropa ölkələrinin bir çoxundan artıq yardımlar edilir. Baxmayaraq ki, vəziyyət hələ də gərgin olaraq qalır. Tərəflər müharibə, münaqişə istəmədiklərini söylüyorlar. Biz də bu istiqamətdə daha çox verilişimizin ikinci hissəsində danışacağıq və Rusiya öz tələbləri ilə bağlı Birləşmiş Ştatlara da bir ünvanlamışdı, məktub ünvanlamışdı və ona cavab da verilib. Cavabın detalları hələ ki, bəlli deyil, amma bəzi nüanslar açıqlanıb. Az öncə də qeyd elədiyim kimi, bu istiqamətdə verilişimizin ikinci hissəsində danışacağıq. Bəli, NATO Rusiyanın bu tələblərini rədd etdi və bundan sonra proseslər hansı səmtə gedə bilər? İsti müharibə gözləntiləri nə qədərdir? Bu da bizim müzakirə məsələmiz olacaq. Elə digər təqdim edəcəyimiz xəbərlər də məsələ Rusiya, Ukrayna, NATO mövzusuna aiddir. Biz Rusiya ilə Ukrayna arasındakı gərginliyin yeni böhrana çevrilməsini istəmirik. Bunun üçün əlimizdən gələn etməyə hazırıq. Mən bu mesajları Putinə və Zelenskiyə çatdırdım. Artıq müharibə və kədər görmək istəmirik. Bu fikirləri Rəcəb Tayyib Ərdoğan NTV-yə müsahibəsində bildirib. Prezident hər iki liderin danışıqları Türkiyədə apara biləcəklərini də vurğulayaraq konfliktin yekunlaşmasına ümid var olduğunu deyib. Bəli, Türkiyə bu məsələdə vasitəçi olmaqda maraqlıdır da, doğrusu təşəbbüskardır və bununla bağlı ötən gün Rəcəb Tayyib Ərdoğan da kifayət qədər açıq şəkildə mövqeyini ortaya qoyub ki, həm Rusiyanı, həm də Ukraynanı Türkiyəyə dəvət edirik. Dəyərli izləyicilərimiz, daha bir məlumatımız var. Qeyd olunur ki, bizim təbii qazla bağlı İrana heç bir borcumuz yoxdur. Əksinə, bu iddialar yalandır. Təbii qaz idxalını müzakirə edirik və bu qısa müddət ərzində həll olunacaq. Bunları Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan İrandan təbii qaz axınının idxalının dayandırılması barədə danışarkən deyib. Prezident qeyd edib ki, 2021-ci ildə vətəndaşların elektrik enerjisinə görə 50%-nə, təbii qaza görə isə 75%-nə subsidiya verilib. Oxşar subsidiyalar 2022-ci ildə də davam eləyəcək. Qeyd edək ki, açıqlamaya görə yanvarın 19-undan etibarən qaz tədarükü texniki nasazlıq səbəbindən 10 günlük dayandırılıb. Bəli, bu Türkiyə mətbuatında da kifayət qədər geniş müzakirə edilən bir xəbər idi və Rəcəb Tayyib Ərdoğan da bu açıqlamalara aydınlıq gətirib və söyləyib ki, buna bağlı İrana heç bir borcumuz yoxdur və sadəcə texniki nasazlıq səbəbindən bütün bu proseslər baş verib.
Və manşetin növbəti digər məlumatları isə məhz koronavirus omikron ştamı ilə bağlıdır. Dünyanın bir sıra ölkələri fərqli qərarlar qəbul etməyə başlayıblar. Baxmayaraq ki, yoluxma və ölüm sayında dünyada və Azərbaycanda da artımlar var. Norveç ölkəyə gələnlərlə bağlı bir məhdudiyyəti aradan qaldırdı. Bugündən etibarən krallıq ərazisinə daxil olan şəxslər 10 gün məcburi karantinə qalmalı olmayacaqlar. İndiyə qədər məcburi karantin tam vaksinasiya olunduğuna və ya xəstəliyi keçirdiyinə dair sertifikatı olmayan şəxslərə şamil edilirdi. Baxmayaraq ki, bir sıra ölkələrdə də Cənubi Amerikada çinar çox maraqlı bir heyvan virusu aşkarlandı və hesab edirlər ki, bu da insanlar arasında çox sürətli yayılmağa başlayır. Amma Norveç və digər ölkələr artıq prosesi yumuşaldırlar. Çox maraqlıdır ki, baxmayaraq ki, dünyanın bir çox yerində artıq yeni ştama da yoluxma sürətli şəkildə yayılır. Ölkələr yumuşaldılmalara gedirlər. Elə ölkəmizdə də, Azərbaycanda da bu müşahidə olundu. COVID-19-a yoluxan şəxslərin karantin müddəti 14 gündən 7 günə qədər azaldıldı bu həftədən etibarən. Dünyanın bir çox yerində də yəqin ki, artıq bu virusa öyrəşmə səbəbindən belə qaydaların tətbiqi həyata keçirilir və bir çox məhdudiyyətlər aradan qaldırılır. Xüsusilə də nəzərə alsaq ki, ən çox turizm sahəsi bununla bağlı əziyyət çəkirdi. Artıq ölkələr yumuşadılmaya getmə və turizmi də canlandırma səylərini göstərirlər. Digər bir məlumatı da istəyərdik təqdim eləyək və bir araşdırma aparılıb. Omikron ştamına yoluxan bəzi insanlarda koronavirus testinin cavabı mənfi ola bilər. Buna Harvard Universitetinin Boston Uşaq Xəstəxanasının mütəxəssisi John Braunstein deyib. Bildirib ki, omikron BA2 koronavirusu tanımaq orijinal omikron BA1-dən daha çətindir. Adi COVID-19 testləri müsbət və ya mənfi nəticə göstərə bilər, lakin onlar spesifik alt növü müəyyən eləyə bilməz. Omikron mürəkkəb genetik xüsusiyyətə malikdir, araşdırmada belə söylənilir və tibb mütəxəssisi qeyd edib ki, PCR testlərin yenidən işlənməsi omikronun yeni tiplərini aşkarlamağa kömək eləyəcək. Xatırladaq ki, yeni variant artıq 110 ölkədə müəyyən edilib və bu ölkələr arasında Azərbaycanda var, qonşu ölkələrdə isə omikronla bağlı vəziyyət gərginləşir. İlkin olaraq fikirlər ondan ibarətdir ki, omikron ştamı daha tez yoluxdurur, amma bir o qədər də ağır formada özünü nümayiş etdirmir, xüsusilə də ölüm hallarında həmin rəqəmləri görmürük deyə bildirir mütəxəssislər. Amma digər tərəfdən nəzərə alaq ki, omikron ştamı daha tez yoluxdurduğu üçün bu istiqamətdə də təhlükəli hesab edilir. Xüsusilə də nəzərə alsaq ki, hazırda qış aylarda demək olar ki, hər kəs xəstədir və müəyyən mənada viruslarda sürətlə yayılır bağçalarda, məktəblərdə və bu səbəbdən də ehtiyatlı olmaqda fayda var deyə mütəxəssislər söylüyürlər. Deməli, Harvard Universitetinin araşdırmalarına diqqət yetirsək, deməli, bu testlər omikronu aşkar edə bilmir. Bu da maraqlı bir məsələdir və bundan sonra əhali nə etməlidir? Yəqin ki, həkim bu barədə danışacaq. Yeri gəlmişkən, ötən sutka ölkəmizdə koronavirusa yoluxma və ölüm halları ilə bağlı artımlar müşahidə olundu. Günlük statistikanı sizə təqdim edək, sonra həkimimiz də olacaq suallarımızı ondan öyrənməyə çalışacaq. 26 yanvar dünən yoluxma halları artıq 3192 nəfər oldu. Bu, ötən günlə müqayisədə kifayət qədər artım deməkdir. 25 yanvar tarixində 2500-ə yaxın bir yoluxma halı var idi. Ölüm halları da artıb dünən 18 nəfər. Yoluxma ilə müqayisədə sağlanlar 2 dəfədən də çox aşağıdır. 12544 nəfər isə test verib. Ümumi vəziyyətə də nəzər yetirək, yoluxma 640148 nəfərdə aşkarlanıb, ölüm hallarına gəldikdə isə ümumilikdə COVID-19 səbəbindən 8650 nəfər həyatını itirib. Sağalanlara gəldikdə isə 619050 nəfər var bu siyahıda. Test sayına gəldikdə isə 6094493 test nümunəsi götürülüb. Ötən gün 30563 şəxs vaksin olunub. Birinci mərhələ üzrə bu göstərdi 2621-dir, ikinci mərhələ üzrə 2549. Daha çox booster doz alanlar var, bu isə 25392-dir.
Ümumilikdə nəzər yetirək, görək bugünə qədər nə qədər vaksin tətbiq edilib. 11.876.073 vaksin vurulub. Birinci mərhələ üzrə 5.220.000-dən çoxdur bu rəqəm. İkinci mərhələ üzrə isə 4.734.000-dən çoxdur. Booster dozanın tətbiqinə gəldikdə isə artıq ölkəmizdə 1.921.000-dən çox insan booster dozanı da tətbiq eləyib. Kifayət qədər yüksək rəqəmlə görünən qədəriylə, amma hədəf daha yüksəkdir. Çünki fevralın 15-dən etibarən artıq siz ictimai yaşayış obyektlərinə daxil ola bilməyəcəksiniz. Şənliklərdə də iştirak edə bilməyəcəksiniz. Əgər vaksin pasportunuzdan artıq 6 ay keçibsə və booster dozanı da tətbiq etməmisinizsə. Deməli, fevralın 15-dən kimi booster dozanın tətbiqi ilə bağlı rəqəmlərin daha yüksək olacağını müşahidə edəcəyik. Bu istiqamətdə geniş şəkildə danışacağıq. Ölkədə COVID-19 mənzərəsini nəzərə alsaq, müəyyən qapanmalara getmək indiki mərhələdə labüddümü bu istiqamətdə danışacağıq. Bu yoluxmaların artımı fonunda nə etmək lazımdır? İstəyirdik ki, həkimin tövsiyələrini, məsləhətlərini eşitək və qonağımız var, həkim Könül xanım İsmailova. Buyurun Könül xanım, hər vaxtınız xeyir olsun. Salam Könül xanım. Könül xanım, bugünkü, daha doğrusu dünənki statistik göstəriciləri digər günlə bir müqayisə eləsək, 25 yanvar tarixində 2500-ə yaxın yoluxma, 2 dəfədən çox sağalma. Dünən tam tərsini demək olan müşahidələrdir. 3100-ün üzərində yoluxma, onun yarısından da aşağı sağalma. Ümumiyyətlə, bu hansı pandemiya mənzərəsində sizcə xəbər verir? Bu nə deməkdir? Aha, ümumiyyətlə, qeyd etmək istəyirəm ki, sadəcə olaraq bir günlük statistikalara əsaslanaraq müəyyən bir fikir yürütmək düzgün deyil. Çünki mənzərə hər gün dəyişə bilir. Müxtəlif faktorlar təsir edir və hal-hazırda artıq məlumdur ki, omikron ştamı dominantlıq təşkil etməyə başlayıb. Ona görə yaxın günlərdə, yaxın ay ərzində demək olar. Məsələn, yadınızdadırsa, ilk məlumat bizə sadəcə olaraq noyabr ayında daxil olmuşdu və o daxil olduqda, yəni dünya belə ölkələrində artıq omikron yayıldıqdan sonra bizə yalnız yəni bu ay gəlib çatdı, yəni belə deyim də hava damcı infeksiyasıdır. Yəni, Azərbaycana gəlib çatması, bizdə də yayılması artıq yəni, bir qədər təbii ki, dünya ilə eyni vaxtda baş vermədi. Ona görə də yəni, bu artıb azalmanın da nisbətinə baxdıqda omikron daha sürətlə yayılır. Ona görə də tam əmin şəkildə demək olmaz ki, bugün statistika bunu göstərirsə deməli, həqiqətən də artım var və yaxud bununla bağlı qərar vermək doğru olmaz. Amma nəyi qeyd etmək istəyirəm? Omikron ştamının yoluxuculuğu digər virusun, digər ştamlarına nisbətən daha sürətlidir. Hətta bəzi məlumatlara görə, məsələn, əvvəl deyirdik ki, ana virus, SARS-CoV-2 virusu bir xəstələnmiş şəxs həmin virusla yalnız bir neçə, 2-3 nəfəri yoluxdura bilir. Ancaq bu delta ştamına gəlib çatdıqda 5-6 nəfərə çatdı, yəni daha yüksək bir yoluxma rəqəmidir. Məhz omikron ştamında artıq 8 nəfərə qədər, 7-8 nəfərə əhatə edə bilir və artıq bu faktlar məlum olduğuna görə proqnozlaşdırmaq mümkün idi ki, dünya əhalisinin əksər hissəsini artıq omikronla yoluxma halları təşkil edəcək və bu belə də oldu. Artıq yəni, demək olar ki, dünya ölkə Amerikada daha çox omikron ştamı üstünlüyü təşkil etməyə başlayıb. O cümlədən də bizdə də artıq yəni, klinik olaraq bu halların meydana çıxması rast gəlinir. Könül xanım, söylədiyiniz kimi dünyanın bir çox yerində artıq bu virus yayılır, amma digər tərəfdən bir çox ölkələr də yumuşadılmalara gedirlər. Elə Azərbaycan da onlardan biridir. Karantin müddəti ilə bağlı azaldılma edildi 7 günə qədər. Bəs bu nə ilə əlaqədardır? Yəni, əslində biz bilirik ki, həyatımıza yeni təhlükələr gəldikcə qaydalar sərtləşdirilməlidir. Digər tərəfdən isə Dünya Səhiyyə Təşkilatı da qaydalara bir daha baxılmasını tövsiyə edib. Aha, çox maraqlı və həqiqətən də yəni, çox ünvanlanan bir sualdır. Bu həqiqətən də bu qərarın verilməsi insanlarda sual doğru, nə üçün məhz 7 gün? Bəli, doğrudur. Çünki virusun yayılma dinamikasını, bir sıra parametrləri, xəstəliyin klinik gedişatını, eyni zamanda məhz omikronun epidemioloji belə deyim, xüsusiyyətləri artıq məlumdur. O səbəbdən də məlum olur ki, əvvəlki virus ştamı ilə müqayisədə omikronun inkubasiya dövrü, yəni gizli dövrü, xəstəliyin təzahür etməsinə qədər olan həmin bu inkişaf dövrü çox qısadır. Yəni, yadınızdadırsa, əvvəl karantin dövrü 14 günə qədər idi və biz deyirdik ki, virusun xəstəlik əgər baş verərsə, meydana çıxma 2-14 gün arasında baş verə bilər. Lakin bu omikron üçün 1-5-6 günə əhatə edir. Yəni, artıq
virusla təmas olduqdan bir gün sonra, hətta 3 gün sonra simptomlarla özünü göstərə bilir. Yəni, bu artıq qısa bir inkubasiya müddətdir və daha sürətlə yayılır. O cəhətdən də əgər bu karantin müddətinin qısa olması daha məqsəd uyğundur. Çünki burada əgər dediyimizə görə, bizə məlum olan faktlara görə omikron delta ilə müqayisə, məhz delta ilə müqayisəsini aparacağım, daha yüngül gedişata malikdir. Düzdür, bu o demək deyil ki, tamamilə asimptomatik yüngül haldır. Lakin müqayisə apardıqda, yadınızdadırsa, əvvəlki aylarda daha çox ölüm halları, daha çox kapitalizasiya halları var idisa da, hal-hazırda bu say artıq dəyişmir. Yəni, ağırlaşmalar çox deyil. Bu səbəbdən də ona görə Ümumdünya Səhiyyə Təşkilatı bir daha karantin qaydalarına nəzər salmağa çağırdı. Və məsələn, Amerikada bu karantin müddəti hətta 5 gündür. Lakin yəni, dünya dövlətlərinin qəbul etdiyi taktikalar ölkə ərazisinin sayından, ərazisinin böyüklüyündən, əhalisinə asılı olaraq və yaxud oradakı mövcud durumdan asılı olaraq dəyişə bilir və hal-hazırda bizim respublikamızda məhz 7 günlə əvəz olunub və düşünürəm ki, bu daha məqsədə uyğundur. Çünki artıq dövr karantin müddətinin uzadılması səhiyyə xərclərinin artmasına gətirib çıxarır. Könül xanım, omikrona yolxanların test nəticələri mənfi çıxa bilər. Harvard Universitetinin həkimləri belə bir qənaətə gəliblər. Bu yolxma sayının müəyyən edilməsində və müalicənin doğru düzgün aparılmasında hər hansı bir fəsadlara gətirib çıxara bilməz. Ümumiyyətlə, yəni siz həkim olaq sizin qarşınıza belə hallar. Elə bir məlumatı mən də beynəlxalq belə deyim də, mənbələrə əsasən oxumuşam və qeyd edilir ki, omikron ştamı bəzən ola bilir ki, məsələn, deyirik delta virus yükü ən çox yəni virusun oturduğu yerlər, yuxarı tənəffüs yolları və burun udlaqdır və ona görə də məhz oradan yaxma götürülüb PCR müayinəsi nəticəsində dəqiq diaqnostik etmək mümkündür. Lakin nə dərəcədə əsaslıdır deyə bilmərəm, çünki ola bilər ki, tam təsdiqini tapmayıb. Sadəcə olaraq güman olunur ki, ola bilər ki, omikron məsələn mədədə yaxud digər orqanlarda toplana bilər bir infeksiya olaraq və o halda təbii ki, burundan götürülən yaxmada o mənfi göstərə bilər. Yəni, bu bir versiyada, amma digər bir tərəfdən adətən virus 1-5 günə, yəni inkubasiya dövrünə düşürsə, həmin dövrdə götürülmüş yaxma təbii ki, o müsbət çıxa bilir. Lakin ümumiyyətlə, ana koronavirus ştamında da əgər ilk günlər ərzində bir neçə bir müddət, yəni yolu inkubasiya dövründə analiz müsbət deyilsə, analiz daha doğrusu müsbət çıxır, daha sonraki günlərdə virus inkişaf edib və ağciyərləri aşağı tənəffüs yollarında lokalizasiya olunduqda, ağırlaşma törətdikdə artıq burun udlaqdan götürülmüş yaxma mənfi çıxır və bu tamamilə təbii bir haldır. Çünki əsas, məsələn, ilk günlərdə o buruna daxil olur, daha sonraki günlərdə xəstəlik törədərək aşağıya doğru iniş edir. İstəyərdik ki, Gürcüstandan da bağlantı edək, çünki qonşu ölkələrdə də yeni ştamla bağlı vəziyyət gərginləşir və Gürcüstanda omikron ştamı ilə bağlı vəziyyət necədir, elə son məlumatları alacaq. İlkin Hüseynov bizimlə bağlantıdadır, Aktual Medianın direktoru. Hər vaxtınız xeyir olsun, İlkin bəy. Ötən gün ərzində, daha doğrusu son günlərə biz diqqət yetirsək, dünən yoluxma sayı 17.000-in üzərində oldu, ölüm sayları da kifayət qədər artır və hər gün bir 2.000-in üzərində yoluxma sayını Səhiyyə Nazirliyi qeyd alıb. Bilmək istərdik, hal-hazırda qonşu ölkədə vəziyyət necədir? Bəli, hazırda Gürcüstana demək olar ki, son bir həftə içərisində demək olar ki, hər gün antirekord dərəcədə koronavirusa yoluxma sayı qeydə alınır. Məsələn, az əvvəl sizin dediyiniz kimi, dünən 17.500 nəfərdən çox insan koronavirusa yoluxubdur. Təbii ki, Gürcüstan Milli Xəstəliklər Nəzarət və İctimai Sağlamlıq Mərkəzinin rəhbəri, həmçinin baş epidemiolog Amiran Qamkrelidzenin sözlərinə görə, Gürcüstanda hazırda gün ərzində antirekord dərəcədə koronavirusa yoluxmaların ən başlıca səbəbi omikron ştamdır. O həmçinin bu proqnozu verdi ki, hazırki mərhələdə Gürcüstanda koronavirusa yoluxanların 70%-dən çoxu omikron ştamından qaynaqlanır. Təbii ki, hazırki mərhələdə bununla əlaqədar Gürcüstanda hər hansısa bir məhdudiyyətin
yaxud da bir fövqəladə hal rejiminin elan edilməsi gözlənilmir. Fəqət idarələr arası Qaydınlaşıq Şurasının da həmçinin Səhiyyə Nazirliyində ayrı-ayrı bəyanatlarına görə hazırki mərhələdə ciddi narahatlıq doğurur. Gürcistan'da her geçen gün minlərlə, hatta 10 mindən çox insanın son bir hafta ərzində koronavirusa yoluxması ve ehtimal ki artık bu hal bu şekilde devam ediyorsa ki prognozlara göre, həmçinin Səhiyyə Nazirliyinin prognozuna göre fevral ayının ilk həftələrində hətta zirvəyə, belə deyək, günlük koronavirusun zirvə nöqtəyə yüksəlməsi belə gözlənilir. Hətta günlük yoluxma sayının fevral ayının ilk həftəsində 20 mindən daha çox yoluxmaların qeydə alınması gözlənilir. Və təbii ki, bundan əlaqədar da ehtimal ki, artıq idarələr arası Qaydınlaşıq Şurası bir ölçü götürəcəkdir və yaxın zaman anlarda hatta bazı yerli mənbələrin de yazdığına göre bir sıra məhdudiyyətlərin hayata geçirilmesi, bir sıra uygulamaların hayata geçirilmesi gözlənilir. Çünkü belə deyək, Gürcistan kimi bir ölkədə her geçen gün 15 min, 17 min insanın koronavirusa yoluxması bu bir fəlakətdir. Təşəkkürümüzü bildirir İlkin bəy, sizə minnətdarıq. İlkin bəy söylüyor ki, indiki mərhələdə Gürcüstanda hər hansı bir məhdudiyyətlərin tətbiqi gündəmdə deyil, amma ola bilər ki, müzakirələrdən sonra bu həyata keçirilsin. Azərbaycanda da bəzi qaydaların yumuşadılması ilə bağlı danışdıq, amma həm də bir təşviş var ki, görəsən yoluxma sayı 3000-i keçibsə, yenidən qapanmalar ola bilərmi? Təbii ki, bu operativ qərargahın verəcəyi bir qərardır, amma bir həkim kimi ilkin olaraq sizin də rəylərinizi eşidək, indiki mərhələdə buna ehtiyac var mı? Hal-hazırda yəni təcrübə göstərdi ki, müəyyən bir dövrü keçdik, sərt karantin və s. Və artıq belə deyim, əvvəlki vaxtlarla müqayisədə hal-hazırda səhiyyə sistemində hədsiz yüklənmə yoxdur və o zaman o qapanmalara gedilir ki, xəstəxanada artıq yer yoxdur və təbii ki, radikal bir qərarlar qəbul edilməsinə ehtiyac olur. Digər bir tərəfdən, məsələn, omikron ştamı ilə bağlı məlum olan odur ki, booster doza kifayət dərəcədə qoruyur, ağırlaşmaların qarşısını alır. O cəhətdən də çox da ehtiyac yoxdur ki, yəni adi qorunma vasitələri ilə, yəni hansı ki biz dəfələrlə bunları vurğuluyuruq, səsləndiririk, adi gigiyenik qaydalar, əl dezinfektantlarının istifadəsi, çox izdihamlı mühitlərdə olmamaq vacib olmadıqca, yəni işdə müəyyən dərəcədə məsafə saxlamaq və ən əsası vaksinasiyada iştirak etmək, bunlar kifayət dərəcədə qorur və xəstəlik adətən 1-7 gün ərzinə, yəni heç bir ağırlaşma baş verməsə təbii ki, fəsadsız ötüşür. Bu halda insanın əvvəlki kimi normal həyata inteqrasiyası mümkündür. Bu cəhətdən də yəni dünya praktikası o dərəcədə qapanmalara üstünlük vermir. Çünki həm burada ekonomik, iqtisadi stres baş verə bilir, böhranlar baş verir. Yəni bu artıq nəinki səhiyyə sistemini, eyni zamanda ümumi bir strukturlara təsir edir. O cəhətdən bu əlverişli və məqsədə uyğun sayılmır. Yəni kritik bir durum olmadıqca. Lakin dünya ölkələri buna fərqli yanaşması var. Məsələn, mən bildiyimə görə Avstriyada artıq fevral ayının birindən sərt yəni karantin tədbirləri qüvvədə olmalıdır və məsələn hətta booster doza ilə vaksinasiya olmayan şəxslər artıq yəni cərimə tətbiq olunmasına bağlı bir qərarlar müzakirə olunur. Yəni bu təbii ki hər bir dövlətin öz belə deyim qəbul etdiyi siyasəti nəticəsi ola bilər. Bizdə vəziyyət stabildir, düzdür yoluxmalar artır, azalır, lakin ümumi olaraq epidemik cəhətdən belə deyim, yəni əksər artıq yəni 1 milyondan çox booster doza alanlarımız var və digər məsələlərə də riayət olunur. O cəhətdən heç bir təşvişə əsas görmürəm. Könül xanım, təkcə Avstriya deyil, Norveç və digər Avropa ölkələrdə artıq karantin rejimi yumşalmağa hazırlaşır. Baxmayaraq ki, bu ölkələrdə də yoluxma sayılarında yəni artımlar qeydə alır. Təkcə Gürcüstan deyil, Azərbaycan deyil, bir sıra ölkələrdə də antirekordlar var. Amma artıq narahatçılığa əsas olmadığı da hiss olunur. Bütün bunları nəzərə alsaq, nəhayət ki, bu delta, omikron mövsümü qrip halına keçə bilərmi? Yəni bir adiləşmə, ümumiyyətlə bu pandemiya aradan qalxa bilərmi? Belə bir proqnoz vermək olarmı? Demək olar ki, adətən yəni pandemiyalar tarixdə bir 2 ilə yaxın bir müddətə əhatə edir.
Yəni bundan artıq belə davam etdiyi bir müddət olmur. Yəni müəyyən bir dövrdə təbii ki sona çatmalıdır və ilk başda bizə çox qorxunç olan bir virus təbii ki təbiət qanununa uyğunluğuna müvafiq olaraq sonda zəifliyini itirməlidir, mutasiyaya uğramalıdır və bu mutasiyaya uğradıqca dəyişiklər əldə edib sonda müəyyən bir bəli fəsli bir infeksiya xarakteri ala bilir və biz 2 il müddətində də bir xeyli ştamları, mutasiyaları gördük. Diqqəti təbii ki mümkün deyil, çünki bu yəni təbiətin qanunu uyğunluqlarını qabaqcadan proqnozlaşdırmaq yox, sadəcə olaraq bir fikir yürütmək olur. Bəli, yəni artıq əvvəlki ilə müqayisədə çox da ağır ölüm halları yoxdur deyə, yaxud Ümumdünya Səhiyyə Təşkilatı artıq karantin müddətinə yumşaldılmalar və 7 günə endirmələr, bu cür qərarlar təbii ki bizdə də ümid verir. Lakin bu ümid verici proqnozlarla yanaşı yenə də ehtiyatlı olmağa çağırır. Yəni o demək deyil ki, infeksiya yoxdur, artıq sona gəlmişik. Çünki çox zaman olur ki, artıq bir arxayınlıq yarandıqda növbəti bir belə deyim, artım müşahidə edilir dünya ölkələrində. O cəhətdən də bəli, deyə bilərəm ki, ümid verici bir haldır, amma tam da qəti söyləmək mümkün deyil təbii ki. Bunlar gedişat boyunca daha dəqiq məlum olacaqdır. Peyvənd yeni çıxanda Könül xanım bildirirdilər ki, demək olar ki, sizi qoruyacaq, yoluxmayacaqsınız. Daha sonra biraz araşdırma aparıldı, söylənildi ki, yoluxacaqsınız, amma bir o qədər də sərt keçməyəcək. Daha sonra isə müəyyən araşdırmalardan sonra bəlli oldu ki, bəzi şəxslərdə bu biraz ağır formada da keçə bilər, baxmayaraq ki, antitellər yaranır. İndi isə booster doza ilə bağlı eyni fikirlər səsləndirilir. Yəni, booster dozanın tətbiqi ilə siz yeni ştamdan qoruna bilərsiniz deyə söylənilir. Sizin fikrinizcə bu nə dərəcədə reallığı əks etdirir? Yəni biz booster dozanın tətbiqi ilə yeni ştamlardan özümüzü qoruya bilərikmi? Təbii ki, bəli. Çünki artıq bu dünya təcrübələri və məsələn mən bu yaxınlarda Çində aparmış bir tədqiqatın nəticəsinə baxdım. Orada da məhz omikron ştamına qarşı, məsələn, 2 dozanın qoruyuculuğunun bir qədər aşağı düşməsi artıq məlumdur. Lakin artıq 3-cü, 4-cü dozalardan sonra maksimal dərəcədə antitellərin qanda qaldığı məlum olmuşdur. O səbəbdən də dünya alimləri belə qənaətə gəlir ki, məhz bu ştamma qarşı booster doza təbii ki, effektiv vasitə olaraq qalır. Könül xanım, bu yaxınlarda Dünya Səhiyyə Təşkilatı belə bir araşdırma apardı və qeyd elədi ki, ölkələr artıq bu virusları insanlardan heyvanlara, heyvanlardan insanlara keçməsi ilə bağlı bir laborator müayinələr aparılmalıdır və burada bir təhlükə ola bilər. Məsələn, Cənubi Afrikada yeni bir koronavirus aşkarlandı, Neocov, yəni heyvan mənşəli yarasa virusu. Bu nə dərəcədə real görünən bir xəbərdir, təhlükəli bir məsələdir. Ümumiyyətlə, o təbiətdə virusların dövriyyəsi var. Yəni, təkcə virusları olmasın, digər canlılara da aiddir. Məsələn, istənilən bir adi, məsələn, bizə məlum olan infeksiyalar, hansı ki ev heyvanlarından belə yoluxur. Yəni, bunlar həmişədən olub və yenə də var. Sadəcə olaraq mən bunu onunla əlaqələndirirəm ki, indi həddindən artıq belə bir informasiya əsrində yaşayırıq. Yəni, əvvəlki dövrlə müqayisədə eyni deyil. Məsələn, adi bir məlumat çox asanlıqla dünyanın bir qitəsindən digər bir qitəsinə yayıla bilir. Lakin bir neçə il əvvələ nəzər saldıqda yalnız TV vasitəsilə informasiya əl çatan idi. Yəni, o dərəcədə rahat, amma məsələn, indi sosial şəbəkələr vasitəsilə daha rahat və sürətlə informasiya yayılır. Yəni, bu doğru da ola bilir, yanlış da ola bilir. Təbii ki, virusların dövriyyəsi təbiətdə, təbiət yarandığı gündən vardır və onlar da qanuna uyğun şəkildə dövr edirlər, bəzən insanda xəstəlik törədirlər. Yəni, təbii ki, hər bir halda ola bilir, lakin ümumiyyətlə, hər hansı bir təhlükə olduqda, o mütləq Ümumdünya Səhiyyə Təşkilatı, eyni zamanda da aidiyyəti səhiyyə qurumlarının nəzarətində olur. Xatırlayırsınız da, bir müddət əvvəl Mu ştamı ilə bağlı bir qorxu və təşviş dolaşırdı dünyadakı. Yəni, koronavirusun Mu ştamı var, bununla bağlı nə bir məlumat bizə məlumdur. Və sonun belə bir məlumat oldu ki, o sadəcə olaraq Ümumdünya Səhiyyə Təşkilatının narahatlıq doğuran viruslar siyahısına salınmışdı. Çünki xəstəlik törətmə ehtimalı ola bilərdi, o cəhətdən öyrənilirdi. Təbii ki, bu mütləqdir elmin inkişafı üçün, çünki bunsuz təbabət inkişaf edə bilməz. Yəni, istənilən bir halda yeni virus olsa, o təbii ki, araşdırılır və mütləq olaraq dəqiq nəticə olduqdan sonra ictimaiyyətə o açıqlana bilir ki, qorxuludur, hansı qorunma tədbirləri almalıyıq. Çünki hər bir virusun da yoluxma yoluna asılı olaraq biz müəyyən bir
məsələn, transmissiya əsaslı və yaxud standart strategiya tədbirləri mütləq tətbiq edirik. Könül xanım, hazırda valideynlərin ən çox şikayət elədiyi məqam ondan ibarətdir ki, bağçaya göndərdikləri andan uşaqlar xəstə qayıdır. Məktəbdə də eyni hallar müşahidə olunur və nə etsinlər valideynlər? Sizin onlara bir məsləhətləriniz var mı indiki mərhələdə? Çünki daha sonra o uşaqlar evlərə gələrək valideynlərini, evdəki digər şəxsləri də xəstələndirirlər. Amma uşaqlara da hər hansı bir ciddi qayda da tətbiq etmək olur. Ümumiyyətlə, hal-hazırda, ümumiyyətlə, qış fəsli dövründə təbiidir ki, mövsümü infeksiyalar dolusun. Yəni, adi yuxarı tənəffüs yollarının infeksiyası, respirator sinsitial viruslar və s. Yəni, bunlar mütəmadi olaraq yaz fəsli yaxud qış fəsli əhali arasında dolaşır. Təbii ki, uşaqlar arasında da buna həmişə rast gəlinir. Lakin, hazır ki, dövrdə bəli, bu infeksiya koronavirus infeksiyası ilə yanaşılar, təbii ki, bu da vardır və təşviş doğurur. Sadəcə olaraq valideynlərə demək istədiyim odur ki, yanlış müalicə aparmaqdan çəkinsinlər. Çox zaman bir ana düzgün qərar qəbul edə bilmir. Öz başına, yəni heç bir həkim məsləhəti olmadan müəyyən dərman preparatları, məsələn, xüsusilə antibiotiklərin verilməsi, hərarət salıcı preparatların verilməsi, yəni əslində müəyyən bir göstərişlər var ki, hansı halda hansı preparatlar verilə bilər, yaxud hansılar mütləq şəkildə həkim nəzarəti altında olmalıdır. Digər bir tərəfdən bu məhz böyük yaşlı şəxslərə də aiddir. Koronavirus pandemiyası dövründə biz artıq, yəni bir sıra belə deyim, ağırlaşmaları müşahidə etdik birbaşa olaraq ev müalicəsində. Məsələn, həkim məsləhəti olmadan istifadə olunmuş dərman preparatları, yaxud aidiyyəti olmayan, məsələn, hətta belə deyim, çox yaxın insanlarda da müşahidə etdim, dərman qəbul edir və bilmir ki, o dərman nə üçündür, hansı fəsadlar verə bilər. Ancaq sadəcə olaraq, qonşum koronavirus keçirmişdi, o bu reseptlə sağalıb, mən də bunu tətbiq edim, bu yol verilməzdi. Eyni ilə də valideynlərin qonşu məsləhəti əsasında, orta tip personalın məsləhəti əsasında müəyyən bir dərmanların uşağa verilməsi təbii ki, daha böyük ağırlaşmalara gətirib çıxarar böyüklərlə müqayisədə. Çünki uşaq orqanizmi daha zəifdir, onun qorunma sistemləri mükəmməl deyil, o səbəbdən də mütləq şəkildə əgər qızdırma davam edirsə, ilk növbədə o izlənməlidir. Gündə 2 dəfə temperatur ölçülməlidir, ən azı 2 dəfə və daha sonra davam etdiyi halda yüksək qızdırma mütləq şəkildə ASEM-lərə və yaxud sahə poliklinikasındakı pediatr mütəxəssislərə müraciət olunmalıdır. Təşəkkürümüzü bildiririk, Könül xanım, minnətdarıq sizə studiyamızın qonağı olduğunuz üçün. Çox sağ olun. Belə dəyərli izləyicilərimiz, həkim öz məsləhətlərini verdi, yeni bir məlumat da var, biz də istəyərdik onu diqqətinizə çatdıraq. Əslində, günlərdəki bununla bağlı telekanalımızda da anons edirik. Azərbaycan televiziya kanalları yeni yayın formatına keçəcək sabahdan etibarən və HD formata keçidlə əlaqədar. Biz də sizdən xahiş edirik ki, AR24-ü də yeni parametrlərlə yenidən axtarışa verəsiz və yenidən dəyişikliklər olması gündəmdədir. Bununla bağlı son məlumatları da hər gün diqqətinizə çatdırırıq. Bir daha qeyd edək ki, sabahdan etibarən Azərbaycan telekanalları yeni, yəni HD yayın formatına keçir və bununla bağlı AR24-ü də yeni parametrlərlə yenidən axtarışa vermək lazımdır. Digər bir məsələyə bağlı istəyərdik müzakirələrimizi davam etdək. Azad olmuş ərazilərdə yeni infrastruktur layihələri icra olunur, eyni zamanda böyük bir qayıdış planı üzərində iş edir. Bütün bunları həyata keçirmək üçün bəzi layihələr icra olunmalıdır. İlk növbədə həmin ərazilərin elektrik enerjisi ilə təminatı. Hal-hazırda bu proses necə gedir, necə və nə vaxt tamamlana biləcək? Elə bununla bağlı Azərişıq Səhmdar Cəmiyyətinin mətbuat xidməti rəhbəri Vaqif Aydınoğlu ilə danışmaq istəyərdik. Vaqif bəy, xoş gəlmisiniz. Sabahınız xeyir olsun, tamaşaçılarımızın da sabahı xeyir olsun. Vaqif bəy, elə istəyər, ilkin olaraq deyərdik, hansı rayonlarda, hansı şəhər və rayonlarda, söhbət azad olmuş ərazilərdən gedir, proses hardadır, nə vaxt yekunlaşır? Belə deyək, biz müharibənin hələ gedişi dövründə Azərişıq, bildiyiniz kimi, tam gücü ilə, belə deyək, müharibənin içində oldu. Addım-addım ki, əsgərlərimiz irəllədikcə Azərişıq əməkdaşları da arxasınca təbii ki, həmi müvafiq yerləri və eyni zamanda xüsusi olaraq tibb məntəqələrini elektrik enerjisi ilə təmin etmək üçün oradaydıq. Amma təbii ki, proses başa çatdıqdan sonra, qələbə ilə başa çatdıqdan sonra
Bizim işimiz ilkin mərhələdə işğaldan azad olmuş ərazilərdəki xüsusi dövlət əhəmiyyətli obyektləri, təbii ki, cənab prezidentin müvafiq göstərişinə əsasən obyektləri təmin etmək idi. Bu ilkin mərhələ idi. Və ilkin mərhələdə biz demək olar ki, işğaldan azad olunmuş bütün ərazilərdə yerləşən hərbi hissələri, xüsusi dövlət əhəmiyyətli obyektləri elektrik enerjisi ilə təmin etdik. Və eyni zamanda bizim artıq konseptual olaraq bütövlükdə işğaldan azad olunmuş ərazilərdə prospektiv planlar üçün planımız işə düşdü, belə deyək, bu da mərhələli şəkildə. Və bundan sonra artıq bildiyimiz kimi bəzi ərazilərimizdə dərhal quruculuq işləri oldu və bu quruculuq işlərinə böyük şirkətlər qoşuldu. Təbii ki, bu şirkətlərin fəaliyyətini, belə deyək, elektrik enerjisi ilə təminatını həyata keçirmək üçün müəyyən işlər görüldü. Və eyni zamanda bu işlər, yenə deyirəm, bütün rayonların ərazisində getdi. Amma bizim üçün xüsusi əhəmiyyət kəsb edən təbii ki, Şuşa şəhərinin elektrik enerjisi ilə təminatı məsələsi idi. Hansı ki, biz bunu dekabrın, belə deyək, əvvəllərindən başladıq və yanvar ayının 7-sində, cəmi 37 gün ərzində biz Şuşa şəhərinin elektrik enerjisi ilə təmin etdik və bunu edəndə artıq qarşı tərəfdə böyük bir İnamsızlıq mı deyək, hansısa bir formada yox, bu generator vasitəsilə işıqlandırılıb səviyyəsində, hətta onların nazirləri səviyyəsində belə bir çıxış oldu onların parlamentindəki, bu mümkünsüzdür. Amma həqiqətən biz artıq Azərbaycan işıqını yanvar ayının 7-sində Şuşa şəhərində yandırmışdıq. Və eyni zamanda digər istiqamətdən Kəlbəcər, Laçın istiqamətində bizim işlərimiz oldu. Hansı ki, o işlər belə deyək, ilkin mərhələ yox, artıq kompleks tədbirlər planı idi. Və bu gün də bizim, baxmayaraq ki, bu qarlı, şaxtalı günlərdir, bu gün də bizim qruplarımız Kəlbəcərin ən ucqar hissələrində belə hərbi hissələri elektrik enerjisi ilə təmin etmək üçün çalışırlar. Və demək olar ki, böyük əksəriyyəti, əksər hərbi hissələrimiz bugün çox rahat şəkildə deyə bilərik ki, dayanıqlı şəkildə elektrik enerjisi ilə təmin olunurlar. Həm də, belə deyək, çox etibarlı bir formada. Əvvəllər bizim bildiyimiz kimi elektrik xətti deyiləndə açıq xəttlər, açıq naqillər göz önünə gəlir, amma bizim Şuşa şəhərində, Şuşa istiqamətində olan Şuşa xəttimizdə, eyni zamanda su qovuşan xəttimizdə, bugün Kəlbəcərdə də əksər üstünlük verdiyimiz izolyasiyalı kabellərdir. Bu da ki, hesablanıb qeyri-sabit hava şəraitinə ki, bildiyimiz kimi həmin ərazilər, həmin relief baxımından çətin relieflərə ərazilərdir, eyni zamanda qeyri-sabit hava şəraiti bildiyimiz kimi qar şaxtası, və ona görə izolyasiyalı kabellərdən istifadə etməklə çox müasir bir sistem qurulur. Vaqif bəy, söylürsünüz ki, Kəlbəcərdə, Laçında da bugün bir sıra işlər görürsünüz və səhv etmirəmsə, yanvarın 19-unda bir açıqlama verilmişdi ki, hətta Kəlbəcər və Laçından ümumiyyətlə azad olmuş ərazilərdən 40-a yaxın sahibkar müraciət eləyib, bununla bağlı öz təbii ki, obyektləri ilə bağlı. Az öncə qeyd elədiniz ki, daha çox dövlət əhəmiyyətli obyektlərin, ərazilərin işıqla təminə çalışırıq. Bəs həmin sahibkarlara cavab necə olur? Təbii ki, dərhal müsbət həll olunur. Qeyd edeyim ki, xüsusilə yol infrastrukturu olsun, digər quruculuq, məsəl üçün Zəngilanda yeni salınan qəsəb olsun, Ağdam şəhərin özü bildiyimiz kimi tamamilə yenidən qurulur, həmin ərazinin özü olsun, hamısına elektrik enerjisi çox dayanıqlı şəkildə elektrik enerjisi ilə təmin olunurlar və dərhal onlara müsbət cavab verilir. Eyni zamanda qeyd edeyim ki, artıq işğaldan azad olunmuş ərazilərdə belə sahibkarlar olsun, digər əhali qrupu olsun, onlayn qaydada müraciət edib və dərhal müsbət cavab alırlar. İndi bunu dediniz, mən tək Şuşa şəhərindən bağlı deyim ki, Şuşa şəhərində bizim 150 əhali, 90 qeyri-əhali abonentimiz var. Günü bugün belə deyək, artıq 250-50-yə yaxın tək Şuşa şəhərinin özündə abonentimiz var. Təbii ki, orada müxtəlif qurumların nümayəndələri çalışırlar, onlardır. Eləcə də digər şirkətlərin nümayəndələridir, müvafiq dövlət qurumlarımızın nümayəndələrinin məskunlaşdığı yerlərdir. Bunların hamısı bugün çox rahat şəkildə deyə bilərik ki, etibarlı elektrik enerjisi ilə təmin olunurlar. Vaqif bəy, əhali abonentini elə xidmətinizdən istəyərdik ki, soruşaq. Dövlət qurumları da orada fəaliyyət göstərən özəl şirkətlərin enerji olan təminatı bildiyimiz qədərdən əsasən təmin olunub. Və əhali ora köçməlidir öz torpaqlarında. Necə hesablanır? Bununla bağlı nə işlər görülüb? Yəni, əhali köçərsə elektrik enerjisindən təminatda heç bir problem yaşanmayacaq. Təbii ki. Belə deyək, biz öz işimizi
müharibə dövrü, müharibədən sonraki qısa dövr ilkin mərhələdə elektrik enerjisi ilə təminatından söhbət gedirdi. Hansı ki, istənilən bir yolla, belə deyək, ən qısa yolla biz elektrik enerjisi ilə həmin dövlət qurumları olsun, hərbi hissələr olsun bunları təmin etmək idi. Amma bununla yanaşı biz konseptual olaraq, belə deyək, əsaslı şəkildə biz öz sistemimizi orada, öz şəbəkəmizi orada qurmağın planını tutduq. Təbii ki, biz bunu öz hara, nə qədər, hansı gücdə elektrik enerjisi verəcəyik, bunun qərarını biz vermirik. Həmin ərazilərin, həmin rayon olsun, rayon mərkəzi olsun, bunun baş planı hazırlanır. Və baş plana uyğun olaraq, tələbat nəyədir? Biz o tələbat əsasında öz şəbəkəmizi qururuq. Məsələn, bugün üçün, belə deyək, Şuşa şəhərinin baş planı hazırdır. Və Şuşa şəhərinin tələbatı bizim üçün Şuşa şəhərində 9 yeni 35-04-də çox müasir yarım stansiya ehtiyac var ki, hansı ki Şuşa şəhəri tam bərpa olunanda Şuşa şəhərinin ərazisində 9 yeni yarım stansiya mövcud olacaq. Artıq o 9 yarım stansiyadan 6-sının tikintisi başlanılıb və 3-ünün tikintisi demək olar ki, tamamilə yekunlaşmaq üzrədir. Hətta bir rəqəmsal idarə etmə mərkəzi var, o da artıq elektrik enerjisi verilibdir və oradan artıq şəhərə paylanılır. Yenə deyirəm, bizim işimizi baş plana uyğun, hansı ki baş plan təsdiqlənir şəhər salma tərəfindən və ona uyğun, tələbata uyğun qururuq. Bir də Vaqif bəy, əsas məsələ müəyyəndə cavablandırdınız, dayanıqlı elektrik enerjisinin təminatıdır. Bəli. Adətən bəzi hallarda, deyək ki, digər və şəhər və rayonlarda qeyri-sabit hava şəraiti olarkən bu açılmalar müşahidə olunur. Bəli. Həmin ərazilər xüsusilə dağlıq yerlərdir və bəli, dediyiniz kimi bu saat Kəlbəcər, Laçın, bu ərazilərdə dayanıqlığı təmin etmək mümkün oldu mu? Və bunun üçün yeni yanaşma nədən ibarətdir ki, digər yerlərdə olanlar müşahidə olunmasın? Tamamilə sizinlə razıyam. Biz heç birimizə sir deyil ki, bizə qalan şəbəkə, hansı ki fəaliyyətdə olan digər bütün ölkə ərazisində əhatə edilən şəbəkə bəzi ərazilərdə 40-50-ci illərdə, bəzi ərazilərdə 60-70-ci illərdən Sovet dövründən qurulmuş elektrik şəbəkədir. Bu Sovet dövründən qurulmuş şəbəkədə son, belə deyək, bir neçə ilə qədər böyük ərazilərin bir çoxunda ümumiyyətlə, belə deyək, sadəcə müəyyən mənada əl gəzdirilib, belə desək. Yəni, əsaslı şəkildə o şəbəkələr bu müstəqillik dövrümüzdə əsaslı şəkildə yenilənməyib, deyək, xüsusilə də ucqar kəndlər olsun, bəzi rayonlar olsun. Amma son illərdə, son, belə deyək, bir 3-4 il, 5 il ərzində hansı ki işlər görülür, bu işlər əsaslı şəkildə görülür. Yəni, əsaslı şəkildə necədir? Tamam həmin şəbəkə tamamilə qoyulur qırağa, belə deyək, həmin şəbəkəyə paralel tam müasir dayağı naqilləri, açıq naqillərdən imtina olunur, tamamilə izolyasiyalı kabellə, hətta abonentin sayğacına qədər tamamilə yenidən qurulur. Ötən il yox, ondan əvvəlki il 50-dən çox kənd, ötən il ərzində 30-dan artıq kənd, hansı ki müharibə dövrünə düşdü, 30-dan artıq kənd. Bu il isə artıq 2022-ci ildə ümumilikdə biz plan üzrə nəzərdə tutmuşuq ki, söhbət işğaldan azad olunmuş ərazilərdən getmir. Digər ərazilərimizdən gedir. 100-ə qədər kənd və yaşayış məntəqəsi elektrik enerji sistemi tamamilə sıfırdan yenidən qurulsun. Bu yenidən qurma, yenə də deyirəm, həmin ərazilərə hatiyyən yarım stansiyalar, transformator məntəqələri, çəkilmiş xəttlər, sayğaca qədər, dayaqlara qədər, tamamilə sıfırdan yeni, belə deyək, o bildiyimiz, adət elədiyimiz o taxta dayaqlar tamamilə dəmir beton dayaqlarla əvəz olunur, açıq naqillər tamamilə izolyasiyalı kabellərin əvəz olunur. Məhz bu il ərzində 100-ə qədər kənd tamamilə sıfırdan qurulacaq. O ki, qaldı sualınızın işğaldan azad olunmuş ərazilərdə nə dərəcədə etibarlı olacağına qeyd elədiyim kimi, həmin ərazilərdə də biz işimizi çox müasir, innovativ yeniliklərə əsaslanan sistem üzərində qururuq. Məsələn, Şuşa xəttində biz ilk dəfə olaraq 35 kilovoltluq xətti izolyasiyalı kabeldən istifadə elədik. Su qovşanı tamamilə izolyasiyalı kabeldən istifadə elədik. Kəlbəcər ərazisində böyük əksəriyyətini demək olar ki, daxili şəbəkənin izolyasiyalı kabeldən istifadə edirik. Bunun da üstünlüyü odur ki, bildiyimiz kimi açıq naqillər qış vaxtı donur. Bu, Avropanın ən qabaqcıl ölkələrində belə açıq naqillərdə müəyyən bir buzlaşma getdikdən sonra dərhal açılmalar olur. Və yaxud da xəttlər o yükə dözmür, sınır düşür. Amma izolyasiyalı kabellərdə belə fəsadlar, belə bir şeylər olmur. Adicə meşə içərisi ağaçlıqla gedən ərazidə
donma olur, budaq dəyilir, düşür üstünə, qarın belə deyək, təzyiqinə güc gətirmir, düşür üstünə, qısa qapanma olur, açılmalar olur. Bunun hamısı faktordur, amma izolyasiya kabeldə belə şeylər olmur. Vaqif bəy, qısa şəkildə istəyərdim bu mövzuya da toxunaq, çünki havalar artıq yenidən soyuyur və bir çox regionlarda qar da yağır. Belə olan halda yenə də elektrik kəsintisi olacaq mı həmin ərazilərdə? Çünki biz illərlə bu problemlə qarşılaşmışıq. İndi müəyyən mənada işlər görülür, amma problem tam həll olunmayıb hələ də. Yox, biz özümüz də etiraf edirik ki, problem həll olunmayıb. Təbii ki, bizim sahəmiz 24 saatlıq xidmət sahəsidir, kommunal sahə olaraq. 24 saat bizim qəza xidmətlərimiz daim iş başındadır. Təbii ki, müəyyən açılmalar olur. Bundan yenə deyirəm, heç bir bildiyimiz kimi bir neçə gün öncə Orta Asiya dövlətləri, qardaş dövlətlər, Özbəkistan olsun, Qırğızistan olsun, bütün şəhərlər söndü. Bir neçə saatlarla işıqsız qaldı bir neçə şəhərlər. Yəni, bundan heç kim sığortalamayıb. Amma bizim çalışdığımız odur ki, hər ötən ay, hər ötən bir dövr ərzində bunun belə qəzaların sayını minimum endirmək. Və çox şükürlər olsun ki, bir neçə müddət öncə ki, bu soyuq şaxtalı günlər oldu. Biz təbii ki, hər dəfə bunun statistikasını da aparırıq. Kifayət qədər bu açılmalarda çox azalmalar var. Amma təbii ki, Bakı ətrafı bəzi qəsəbələr var ki, bunlarda açılmaların sayı çox olur. Bu da nə ilə bağlıdır? Bir çoxlarında plansız tikinti məsələsi var. Ki, çox xaotik formada tikintilər aparılıb, bəzən ağır texnikan açılma olur. Həmin açılma, təbii ki, texnika vaxtında çatsa, bəlkə də 15-20 dəqiqə ərzində bunun qarşısını almaq mümkündür. Amma texnikanı ora salırsan, müəyyən səbətlərdir, kranlar olsun. Salırsan, küçənin bir yerindən sonra oradan normal dönmək olmur. Məcbursan, alternativ bir yol axtarırsan ki, hansı yollan həmin qəza yerinə gedib çatarsan. Bu da təbii ki, vaxt itkisidir. Həmin dövr ərzində də abonent işıqsız qalır. Amma abonentin işıqsız qalması, təbii ki, biz heç istəmirik. Bunun bir tərəfi təbii ki, abonentimizin rahatçılığıdır. Digər tərəfdən də həmin o işığın yanmadığı müddət bizim azərçi olaraq, bizim itkimizdir. Bu itki bizdən gedir. Təbii ki, işıq yansa, bunun müəyyən biz, belə deyək, o elektrik enerjisini biz də havadan almırıq. Pulu ödənilir, bu işıq alınır, satılır. Və satılanda bunun maya dəyəri götürülür, üzərində də müəyyən bir miqdar belə deyək gəlir götürülür. Amma bu müddət ərzində ki, bu işıq yanmır, bu yanmayan müddət eyni zamanda bizim itkimizdir. Haradasa işığın sönməməsinə bir nömrəli maraqlı olan təşkilat Azərişıqdır. Təşəkkür edirik, minnətdarıq sizə. Məlumat verdiyiniz üçün uğurlar arzuluyuruq. Çox sağ olun, minnətdarıq sizə vaqifdək. Bir, yeni bir məlumat istəyərdik diqqətincə çatdıraq. Milli Məclis çox maraqlı bir ideya imza atıb. Söhbət nədən gedir? Parlamentin bəzi iclaslarının məhz azad olmuş ərazilərdir və Şuşada keçirilməsi ilə bağlı. Bu ideya nədən irəli gəlir? İstəyərdik ki, bu barədə biz müzakirəmiz aparaq və Milli Məclisin üzvü Müşfiq Cəfərovdan soruşaq. Müşfiq bəy, hər vaxtınız xeyir olsun. Salamlayırıq sizi, Müşfiq bəy. Müşfiq bəy, istəyərdik elə bu layihə barədə məlumat verəsiniz bizə. Bildiyiniz kimi qış tətili artıq başa çatdıqdan sonra yanvarın 15-dən başlayaraq komitə iclasları keçirilir. Yəni, məclisdə və fevralın 1-dən artıq ilk plenar iclas keçirilməsi nəzərdə bulur. Təbii ki, mən iki komitədə təmsil olunduğum üçün bizim həm Aqrar Komitədə, həm ilə Gənclər İdman Komitəsində bizim müzakirə mövzularımızdan biri də məhz elə bu yaz sesiyası dövründə iclasların birinin məhz Şuşa şəhərində keçirilməsi məsələsi gündəmə gəlmişdir və düşünürəm ki, bu çox yaxşı bir təşəbbüsdür. Yəni, düzdür, bu günləri plenar iclası burada etmək mümkün deyil hələ ki, ancaq inşallah o da olacaqdır. Mətbuatda biz tez-tez rast gəlirdik, hansı ki, Paşinyan hökuməti, yəni məhz Ermənistan parlamentinin Şuşaya köçürülməsi məsələsi və orada iclasların keçirilməsi məsələsi, ancaq bu günləri artıq bu keçmişdə qaldı və bu günləri artıq torpağın əsl sahibləri geri qayıtdı və bu gün artıq iclasları bəs biz orada keçirəcək, öz torpaqlarımızda, dədə-baba torpaqlarımızda. Düşünürəm ki, bu ilk addımdır və bunun ardında olacaq. Ümumiyyətlə, Şuşada bilirsiniz ki, belə çox böyük quruculuq işləri gedir və gələcəkdə Şuşa çox böyük tədbirlərə ev sahibliyi edəcəkdir.
Təbii ki, artıq bu ildə möhtərəm cənab prezident tərəfindən Şuşa ili elan edilib. Yəni hesab edirəm ki, yəni bu təşəbbüs, yəni tək bizim komitələrdə yox, yəni digər komitələrdə də bu təşəbbüs irəli sürülübdür və hesab edirəm ki, bu yaz sessiyası dövründə biz bu səfəri demək ki, həyata keçirəcəyik. Təşəkkürümüzü bildiririk sizə Müşfiq bəy, minnətdarıq, uğurlar arzuluyuruq. Ümid edək ki, iclas Şuşada keçiriləcək və biz də elə son məlumatları alacağıq. İlkin olaraq bu fikir artıq gündəmdədir və qeyd olunduğu kimi yəqin ki, yaz sessiyasında hər hansı bir iclasın Şuşada keçirilməsi də reallaşdırıla bilər. Bəzi xəbərləri də təqdim edək dəyərli izləyicilərimiz, verişimizin birinci hissəsinin sonuna yaxın. Mədəniyyət Nazirliyi Əhməd Cavadın ev muzeyinin yaradılmamasının səbəbini açıqlayıb. Bununla bağlı bir fikir səsləndirilib. Qeyd olunub ki, Əhməd Cavadın 130 illik yubileyinin qeyd olunması ilə bağlı təkliflər toplanılır və bildirilib ki, Əhməd Cavadın nəticəsi babasının ev muzeyinin yaradılması üçün təkliflə Nazirliyə müraciət edib və məsələ ilə bağlı şairin ailəsi ilə əlaqə saxlanılıb. Onun vaxtı ilə yaşadığı evlərin heç birinin üzərində ailə üzvlərinin mülkiyyət hüququnun olmadığı müəyyənləşib və Əhməd Cavadın 130 illik yubileyi ilə bağlı təkliflər toplanır. Tam yekunlaşdıqdan sonra ictimaiyyətə məlumat veriləcək. Bəli, ailəsindən belə bir fikir səsləndirilmişdi ki, müraciət olunub, amma Mədəniyyət Nazirliyi isə söylüyür ki, heç bir mülkiyyət onların adına deyil, bu səbəbdən də bunu etmək çətindir. Birjalarda baş verən proseslərlə bağlı qısa məlumatları isə çatdıraq. Avropada qeyri-sabit hava şəraiti ilə əlaqədar olaraq təbii qazın qiymətində artım müşahidə olunub. Bu, haradasa 2,5%-li bir artım deməkdir. Eyni zamanda FED-in son qərarından sonra qızılın qiymətində müəyyən qədər azalmalar var və hal-hazırda 1817 dollara ticarət olunur. Təxminən 1%-ə yaxın bir ucuzlaşma deməkdir. Bu, hər unsiya üzrə nəzərdə tutulub. Neftin qiymətinə gəlincə, dünya bazarlarında hal-hazırda qara qızılda müəyyən qədər ucuzlaşma var. Brent markasında olan neft hər barel üzrə bazarlara 89 dollar 28 sentə təklif olunur. WTI markasında olan neftin hər barel üzrə qiymət isə 86 dollar 65 sentdir. Azərbaycan Xarici İşlər Nazirliyi Holokostu Anım Günü ilə bağlı paylaşım eləyib və bugün zəmanəmizin ən dəhşətli cinayətlərindən biri olan Holokostun Anım Günüdür. Paylaşımda belə yazılıb. Bugün biz nifrət, soyqırımı, insanlığa qarşı cinayətlər, irqçilik və ksenofobiyanı xatırlayırıq və onlara qarşı birlikdəyik deyə paylaşımda qeyd olunub. Bir daha qeyd eləmək istəyərdik, bir əzəvvə təqdim etdik. Sabahdan ölkəmizdə bəzi televiziya kanalları yeni yayım formatına keçəcək. Bununla bağlı məlumatı Azərkosmos paylaşıb və qeyd olunub ki, yeni formata keçilə əlaqədar olaraq yanvar ayının 28-ə, yəni sabaha dək telekanallar öz infrastruktur və yayım tezlərini HD keyfiyyətində yayımı mümkün edən vəziyyətə gətirəcəklər və bir daha izləyiciləri bu məlumatı çatdırmaq istəyirik. Və bir daha xatırladaq ki, bununla əlaqədar ayır 24-ü də yenidən axtarışa vermək lazımdır, yeni parametrləri nəzərə alaraq. Dəyərli izləyicilərimiz, verilişimizin birinci hissəsində çatdıracaqlarımız bunlardan ibarət idi. İkinci hissədə də aktual mövzulardan danışacağıq. Odur ki, bizi izləməyi unutmayın, az sonra isə ayır 24-də xəbərlər buraxılışını izləmək şansınız olacaq.